Qurbangahda biz tez deyirik, ebedi sevin. Sanki vədlərə əməl etmə yasandır. Üzüklərimizi değişəndə cəsur görünürük, amma əllərimiz titrəyir və qorxudan tərləyirik. Və gündəlik həyatda hər kiçik qaranlıqda daha böyük görünür. Onlara elə bir güclə yapışırıq ki, öz ağlımızı yerine yetirilmesi çətin olan vədlər veririk. Reallıq hissimizi itiririk və sevginin yanacağı ilə idarə olunan xəyal qurmağa başlayırıq. Sevgi sadece bir yuxudur mu? Her gün uyanırıq, anlamağa çalışırıq. Amma əgər sevgi sadece bir yuxudursa, hətta belə sənin yanında yuxu görərək ölmək istəyirəm. Sanki bilirdik son gelmemişten evvel xəyalımızda, kağız kimi kövrək bir yerde, xəyalımızda bir malikanə tikirik. Yenə də dünya ayaqlarımın altında yox olanda səsini eşidirəm. Bəlkə də biz sahib ola bilmədiyimiz bir şeyin ardınca qaçırıq. Amma mən qaranlığın ortasında tək hiss etməkdənsə, sizinlə birlikdə tam bir illüziyada yox olmağı üstün tuturam. Hər gün oyanırıq, anlamağa çalışırıq. Sevgi sadece bir yuxudur mu? Böyük bir illüziyadırmı? Niyə sevmək bu qədər çətindir? Amma əgər sevgi sadece bir yuxudursa, xəyallarımızın əbədiliyinə qədər hər gün sizinlə birlikdə xəyal